Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Kanal 13-ün efirində yenə də sizin görüşünüzə gəlmişik. Bu dəfə də çox maraqlı bir söhbətimizin mövzusu var. Dağlıq Qarabağ danışıqları xalqa açıq olmalıdır, yoxsa bu danışıqlar indiki kimi qapalı, məxfi aparılmalıdır. Bu barədə söhbətimizi biz studiyamızın qonaqları, mötəbər qonaqları ilə davam etdirəcəyik. Bugün bizim qonaqlarımız Azərbaycan Respublikasının keçmiş Xarici İşlər Naziri, tanınmış politoloq, ictimai xadim Tofiq Zülfüqarov və Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağıdır. Beləliklə, hörmətli qonaqlarımız, sizi salamlayıram studiyamızda, xoş gəlmişsiniz. Çox sağ olun ki, dəvətimizi qəbul edib gəlmişsiniz, dəyərli qonaqlarımız. Siz Qarabağ məsələsi ilə bağlı ən ictimai fəal insanlarsınız, insanlar sırasındasınız, yəni Azərbaycan ictimaiyyəti sizin hər bir sözünüzə çox dəyər verir, sizin hər birinizin yəni söylədiyiniz fikirlər həmişə ictimai tərəfindən maraqla qarşılanır. Elə suallarımız da ənənəvi olaraq belə bir sualdan başlayaq ki, 2020-ci il danışıqlarda hansısa bir irəliləyiş gözlənilirmi? Nəzərə alsaq ki, 2019-cu ildə müəyyən nüanslar oldu, prezident və baş nazir, Azərbaycan prezidenti ilə baş nazir arasında birbaşa polemika oldu, ondan əvvəl Xarici İşlər Nazirliyi arasında danışıqlar oldu və s. Bütün bunların fonunda 2020-ci ilə biz necə gedirik, yəni Dağlıq Qarabağ məsələsi baxımından? Buyurun. Buyurun, Tofiq. Sağ olun. Birincisi, onu qeyd eləmək lazımdır ki, indiki mərhələdə artıq bir neçə ildir ki, danışıqlar prosesi ümumiyyətçi yoxdur. Yəni, danışıqlar prosesi konkret hansısa sənədin üzərində ola bilər. Amma bu da açıq bəyan olunur ki, hansısa tezislər müzakirə olunur, yəni hansısa ideyalar müzakirə olunur və fikir mübadiləsi aparılır. Yəni, bu baxımdan bu vəziyyəti danışıqlar prosesi adlandırma olmaz. Bu bir. İkincisi, keçən ildə də vacib hadisələr baş verib. İlk növbədə bu hadisələr nədən ibarətdir? Ermənistan təzə gəlmiş, hər halda təzə demək olar. Təzə gəlmiş rəhbərlik bir neçə bəyanatlar verib və bəyanatların belə deyək, nəticəsində elə bir çərçivə formalaşıb ki, onun bu çərçivədə hansısa danışıqlar aparmağı ümumiyyətcə mümkün deyil, yəni məntiqi baxımından. Baxın, görün, birinci bəyanat ondan ibarət olub ki, biz ümumiyyətcə torpaq azad olunması barəsində danışıqlar aparmaq niyyətində deyilik və aparmırıq. O nə deməkdir? Yəni, bu, belə deyək, sülh prosesinin, ümumiyyətcə konfliktin tənzimləmə prosesinin əsas məsələsi olan işğal olunmuş ərazilərin azad olunması, insanların öz evlərinə qayıtması, əgər belə deyək ki, danışıqlar ya da görüşlərin mövzusu deyilsə, deməli, ümumiyyətcə bu görüşlər öz mənasını itirir. İkinci bir bəyanat da çox maraqlıdır. Paşinyan bəyan eləyib ki, Dağlıq Qarabağ Ermənistandır və nöqtə. Yəni, o bir mənalı, nəinki Dağlıq Qarabağı, ümumiyyətcə, işğal olmuş ərazilərin hamısını elə bir Ermənistana birləşdirib və bu dövlət başçısından səslənən bir belə deyək, bəyanat onu göstərir ki, artıq Ermənistan danışıqlar üçün heç bir yer qoymayıb. Yəni, bu vəziyyətdə, əgər ermənilərin məntiqi əsas götürsək, Azərbaycan orada nə müzakirə eləməlidir? Yəni, təzə sərhədin konfigurasiyası, yəni məntiqsiz bir bəyanatıdır. Amma eyni zamanda bu bəyanatın da faydası, mən hesab eləyirəm, ondan ibarət oldu ki, Ermənistanın siyasəti necə ki var? Açıq şəkildə
Paşinyan dünyaya təqdim edib. Yəni, əsas məqsəd ki, onlar uzun müddət onu gizlədirdilər, ortaya çıxıb. Yəni, onların siyasətin məntiqi ondan ibarət olub ki, Azərbaycan dövlətinə qarşı ərazi iddiaları irəli sürmək, hərbi təcavüzü həyata keçirmək, işğal olunmuş ərazilərdə etnik təmizləmə aparmaq və sonra anneksiya siyasəti həyata keçirdib, bu torpaqları özlərinə, öz Ermənistana birləşdirməkdir. Yəni, bu açıq-əşkar onların siyasətini göstərib. Və yenə də deyirəm, bu bəyanatın faydası ondan ibarətdir. Artıq biz yox, yəni Azərbaycan tərəfi yox, yəni hamımız başa düşürük. İfşa eləyiblər, özü də beynəlxalq səviyyəsində. Və bu çox vacib bir bəyanat oldu. Təbii, bu bəyanata cavablar oldu və s. Amma yenə də deyirəm, indi təzə bir konfliktin konfigurasiyası yaranıb. Əvvəllər ermənilər və bəzən biz məcburiyyət altında qalmış, deyirdik ki, orada separatçı rejim var, hansısa qondarma belə deyək, əhali var, onlara güya ki, yüksək səviyyədə özünü idarə hüquqları verilə bilər. Yəni, bu da kompromis şəkilində güya ki, biz istəyirdik ki, bu məsələni həll eləyək, yəni qan tökülmədi. Amma onlar bu bəyanatla demək olar ki, bunu rədd eləyiblər. Və bu baxımdan indi konflikt təzə bir belə deyək, formasını alıb və beynəlxalq ictimaiyyət və ümumiyyətlə vasitəçilər bunu qəbul eləməlidirlər və reallığı görməlidirlər ki, münaqişə iki ölkə arasında gedir. Və bir ölkə o biri ölkəyə qarşı işğal həyata keçirdib və bu torpaqları özünə birləşdirmək istəyir. Və bu həqiqət, yəni çoxdan bizə məlum həqiqət, artıq Paşinyan onu ortaya qoyub. Və təbii ki, təzə bir reallıq əmələ gəlib. Və bu reallığın əksi olaraq Münxində baş verən diskussiya məhz bu reallığı göstərib. Və bu bəyanatlara cavab olaraq cənab prezident bir mənalı deyib ki, Azərbaycanın ərazisində öz müqəddəratını həll eləmək prinsipi erməni əhalisinə şamil olunmayacaqdır. Və təbii ki, o onu göstərir ki, artıq Azərbaycan bundan qabaq o güzəşli mövqeyi nümayiş eləyirdi və deyirdi ki, yüksək səviyyədə muxtariyyat verəcək və s. İndi bu mövqeydən ermənilər rədd eləyəndən sonra bu mövqeydən çəkinib və bir mənalı deyib ki, biz öz ərazi bütövlüyü bərpa eləyəcək. Yəni, Münxində bu rəsmi şəkildə bəyan olunub. Yəni, Azərbaycanın siyasətinin məqsədi bununla ibarətdir. Aha, çox sağ olun, Tofiq müəllim. Çox maraqlı, dəyərli fikirlərinizə görə. Biz yenə də sizə indi növbəti suallarımızla bağlı müraciət eləyəcək. İstəyirəm ki, Akif müəllimə də, hörmətli Akif müəllimə də müraciət edəyim. Akif müəllim, bu Qarabağ danışıqları gördüyümüz kimi yəni, məxfi aparılır. Biz təsadüfən hansısa bir prinsiplər barədə məlumatlı oluruq və yaxud da belə deyək ki, bəzən Xarici İşlər Naziri, bizim Xarici İşlər Nazirimiz belə anlaşılmaz bir ifadələr işlədir. Mətbuat onun üzərində baş sındırır, çox düşünür ki, bu söz nədən ibarətdir. Hərə bir tərəfə yozur, belə kreativ, nə bilim, substantiv, belə sözlərlə sanki manipulasiya eləyib cəmiyyəti bir növ sakitləşdirirlər. Amma danışıqların əsl mahiyyəti barədə məlumat verilmir. Halbuki, mərhum Prezident Heydər Əliyevin dövründə bu məsələ parlamentdə müzakirəyə çıxarılmışdı. Yəni, olub Azərbaycanın müasir tarixində Qarabağ məsələsi ilə bağlı ki, ictimai müzakirə baş verib. Amma indi hal-hazırda bu danışıqlar məhvi gedir. Necə düşünürsünüz? Yəni, bu doğrudurmu ki, diplomatiya baxımından elə belə də olmalıdır, sonradan nəticəyə razılaşmaya gəlib xalqa məlumat verilməlidir? Bəli. Yaxud da ki, elə bu proses barədə xalq məlumatlanmalıdır? Bax, bu barədə. Mən hesab edirəm ki, çox doğru görürsünüz məsələni. Azərbaycan cəmiyyətini narahat edən bir məsələdir. Düzdür, diplomatik danışıqlarda müəyyən məxfilik, məsələlərin gizli saxlanılması ümumi prinsiplərdir. Bütün dünyada qəbul olmuş prinsipdir. Amma Qarabağ məsələsi elə bir məsələdir ki, bunun bir tərəfi xalqa bağlı olmalıdır.
xalq gedən prosesləri bilməlidir. Xalqa açıq olmalıdır. Açıq olmalıdır məsələ. Xalq meydanda olmalıdır, xalq danışıqlarının bir tərəfini təşkil eləməlidir, məlumatlanmalıdır. Çünki burada hər şey aydındır burada. Azərbaycan torpaqları işğal altındadır və torpaqların işğalına son qoyulmalıdır. Məsələ bu şəkildədir. Bu danışıqlarda da əgər məsələ hansısa Azərbaycan xalqının, dövlətinin maraqlarına uyğun olmayan istiqamətdə gedirsə, deməli, aparmaq olmaz o danışıqları. Yox, əgər Azərbaycan xalqının, millətin, dövlətin maraqlarına uyğun danışıqlar gedirsə, burada demək, gizlətmək bir şey olunmalıdır. Yəni, bax, söhbət ondan gedir. Tox mənim də burada dediyim, deməli, ötən ilin yekunları ilə bağlı ki, nə ortaya çıxdı? Ermənistanda mövqeyi aydındır, məsələ ilə bağlı ortaya çıxdı bir mənalı şəkildə. Azərbaycanın mövqeyi də artıq, mən hesab edirəm ki, dekabr ayında Bratislavada ATƏT Xarici İşlər Nazirlərinin toplantısında Azərbaycan ilk dəfə idi ki, aydın şəkildə mövqeyini sənəd şəklində ortaya qoydu ki, yəni Dağlıq Qarabağa hər hansı bir statusdan söhbət getmir. Dağlıq Qarabağa Azərbaycanlılar qayıtmalıdır. Azərbaycanlı və erməni icmaları özünü idarə etmə formasını müəyyənləşdirməlidir. Yəni burada artıq nə muxtariyyətdən, nə statusdan söhbət getmir. Yəni Azərbaycan hesab edirəm ki, kifayət qədər aydın şəkildə mövqeyini ortaya qoydu və Münxen debatında da həmin mövzu, yəni məsələ ancaq Azərbaycan ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Yəni bu o deməkdir ki, Azərbaycanın mövqeyi aydındır. Fikirlərində də bu yer. Çox maraqlı bir məqama toxundu. Deməli 92-ci ildə bu Minsk qrupunun mandatı müəyyənləşdiriləndə deyilirdi də, maraqlı tərəf Dağlıq Qarabağın Azərbaycanı və erməni icması. Həmin dövrdə Dağlıq Qarabağın ətrafındakı bölgələr işğal olunmamışdı. Bəli. Ona görə də Dağlıq Qarabağda indi şərti administrativ sərhəd deyək, xətt deyək, indi 91-ci noyabr ayının 26-sında ləğv olundu Dağlıq Qarabağ qurum kimi, muxtariyyət kimi. Amma şərti olaraq deyək ki, administrativ sərhədləri daxilindəki ərazi əhali nəzərdə tuturdu. Və ondan sonra da situasiya dəyişdi. Yəni Dağlıq Qarabağ Laçının işğalı və s. Laçının işğalı və digər çıxdı Dağlıq Qarabağın ərazisindən kənara. Amma nə üçünsə, yəni bizim tərəflərdə, diplomatiya tərəfindən də, dövlət rəhbərliyi səviyyəsində də məsələ o şəkildə qoyulmalıdır ki, deməli, belə çıxır ki, Dağlıq Qarabağda yaşayan azərbaycanlıların maraqları təmin olunur bu danışıqlarda. Tutaq ki, bu günləri təxminən 70-75 bin nəfər Dağlıq Qarabağda çıxarılan azərbaycanlıların sayıca, o vaxtları 40 min idi münaqişə başlayanda. İndi 70-75 bin arasındadır, yəni əhali artıq dəyişmiş sayı. Deməli, 70-75 bin nəfərin maraqları təmin olunur icma şəkilində. Amma yerdə qalan, tutaq ki, 700 bin, 800 bin əhali... 758 min şeydir, Birləşmiş Millətlər Təşkilatı Xüsusi Komissiyası rəyində. Yəni, 708 bin arasında əhalinin sözü deyən yoxdur. Bunu, burada məntiqsizlik var. O hələ ermənilər suyunu getirməklə də onlar deyirlər, onların axırı statistikasına görə 141 min erməni yaşayır orada. Amma o beynəlxalq missiyaların orası erən səfərlərinin nəticələrinə görə onlar deyirlər 50-60 bindən artıq əhali yaşamır orada. Hətta Laçın da gördünüz, Kəlbəcəri də məskunlaşdı, 50-60 bindən artıq adam yoxdur. Yəni burada söhbət başqa bir məsələdən gedir ki, biz hər yerdə Dağlıq Qarabağın Azərbaycanlı icması ümumiyyətcə, Tox müəllim deyir və cəmiyyətdə də narazılıqlar var ki, öz ölkəmizdə biz nətər icma ola bilərik? Yəni bu bizim ərazimizdir, bizim ölkəmiz Azərbaycanlıların icması. Absurd bir vəziyyət yaranır burada. Onu da qoyuruq kənara. Yəni biz 700-800 min Dağlıq Qarabağın ətrafından çıxalmış Azərbaycanlıları gündəmə gətirməklə, onları gətirməməklə, onların haqqını ortaya qoymamaqla biz ermənilərin xeyrinə işləyirik. Yəni, söhbət ondan gedirik. Qalır elə orada ki, 70-75 min Azərbaycanlının maraqları təmin olunmalıdır. Belə çıxıraq. Yəni, ona görə də, bax, o məsələ, mən istəyirəm ki, Azərbaycan diplomatları, Xarici İşlər Nazirliyi o məsələnin üzərində də düşünməlidir. Yəni, siz qoyduğunuz məsələyə mən bir dəfə qayıtmaq istəyirəm ki, yəni, xalqın məlumatlandırılması. Burada gizləməli bir şey yoxdur. Şəxsən, mən müşahidə edirəm, hər şeyi diqqətlə izləyirik ki, Azərbaycanın Xarici İşlər Naziri ilə Ermənistanın Xarici İşlər Naziri söhbət edəndə onun hətta indi ola bilər ki, kiməsə biraz qəlbə gəlsin, amma məsələ üçün insanları qıcıqlandırır bu. Gülə-gülə söhbət eləməklə, zarafat, anekdot danışırlar orada, ləhsə danışırlar, nədir? Bunun hamısında kameralar fiksas edir də, düşür kameralara. Diplomatiyada hər bir jestin öz mənası var da. Üzr istəyirəm, çox sözünüzə qüvvət. Paroşenko danışıqlar vaxtı ki,
görüşdülər Putinlə, hələ prezident olanda. O Putinə heç əl vermək istəmirdi. Donetsk və Luganskının. Hə, yəni çox könülsüz surətdə əl verdi. Bu Ukrayna əhalisi üçün də bir jest olsa təpəli təsəlli olur. Buyurun. Özür istəyirəm sözünüzü. Yəni təkmilləşdirmək üçün bəzi məqamları. Yəni nəyə görə biz o vaxtları bu addım atılıb? Yəni muxtariyyət nəyə görə biz onlara elə bir o paralel status ki demisiz, simmetrik status. Nəyə görə onlar o vaxtı, çünki o vaxtı mən danışıqlarda iştirak eləyirdim və uzun müddət prezident Heydər Əliyevin şəxsi nümayəndəsi idim. Yəni açıq danışaq, o vaxtlar bizim vəziyyətimiz çox ağır idi. O işğallar davam eləyirdi. Yəni torpaqları işğal, yəni cənubda olan bölgələri o vaxtı işğal olunub vəsə. Yəni bu baxımdan yenə də deyirəm, bizim dəstəyimiz də o qədər yüksək deyildi. O informasiya blokada hələ açılmayıb, təəssüflər olsun. Bizim Təbii, bizim ümidimiz var idi ki, Azərbaycan hansısa belə deyək, pulları qazansın ki, bu layihələri həyata keçirdə. Yəni, o vəziyyəti nəzərə alaraq, mənim təlimatlarım da ondan ibarət idi ki, elə danışıqları aparmaq lazımdır ki, biz özümüzü sülhpərvər kimi göstərək. Vəziyyət belə idi. Vaxtlar var idi ki, hərbiçilər bizdən xahiş eləyirlər ki, heç olmasa atəşkəsin 1-2 həftəlik təmin eləyin, bizim sursatımız qutarıb. O vaxtlar sursat qutarıb, güclə indi demək olar ki, Misirdən bəzi sursatları gətizdirdik. Yəni, vəziyyət çox ağır idi. İndi orada... Amma yox, orada biz böyük səhvlər, heç bir səhv bıraxmadıq. Maraqlı bir məqam tutdunuz ki, orada o vəziyyətə uyğun olan təlimatları vermişdik ki, düzür özünüz aparın. Bəli, bəli. İndi hansı təlimatlar verilir? Bax, indiki şəraitdə... İndi mən ona gəlib demək istəyirəm ki... Mümkün qədər vaxtı uzat. Bunu arsaq məsələsində ortaya salmaq da vaxtı uzatmaq xidmət edir ki, üçüncü tərəf kimi gəlsin. Biri ki, heç kəs razılaşmayacaq, amma vaxtı uzadır. Hansısa danışlar, nəticə olan ərəfədə danışlar çıxırlar, qaçırlar, o da vaxtı uzatmaq. Yəni, onların mən özünü aparmasını, təlimatları başa düşürəm. Amma bizdə hansı təlimat verilirdi? Biz elə onların o senarisində uyğun hərəkət edirik, yəni hiss eləmirəm mən. Yoxsa bizim də bir xəttimiz var ki, məsələn, şəxsin mən Qarabağla məşğul olan bir təşkilatın rəhbəri kimi hesab edirəm ki, Azərbaycan diplomatiyası erməniləri yavaş-yavaş onların əli ilə, onların vasitəsi ilə müharibəyə yaxınlaşdırmalı. Ki, günah da bizdə olmalı. Sən gətirdin, çıxartdın buna. Bax, bizim diplomatiyamız o yolu tutmalı. Bilirsiniz, mən sizə bir misal gətirim. Bir dəfə mən məruzə eləyirdim prezidentimizə, Heydər Əliyevə dedim ki, danışıqlarda iştirak eləyərkən. Misal da çox xarakterik bir misaldır. Dedi ki, bəs sənədlərdə neçə faiz razılaşmışsınız? Dedim, təxminən bir 75-80-əcən. Deyir, o qalan hissəsi, deyirəm, prinsipial hissələrdir. Bunları razılaşdırmaq sizə nə qədər vaxt lazımdır? Deyirəm, 10 təlimat olsa 10 gündə bəs eləyər. Deyirəm, lazımdırsa 2 ildə uzatmaq olar. Deyir, tələsməyin. Yəni, diplomatiya nədir? Diplomatiya dövlətin, imkanların, belə deyək, imkanları biruzə verən bir qurumdur. Yəni, sən zəifsənsə, sən gərək vaxtı uzadasan və s. İndi isə vəziyyət dəyişib və mən sizlə razıyam. Baxın, görün, hücum bəyanatlar verib cənab prezident Münxində. Açıq danışaq. Yəni, bu güzəştləri deyib ki, yox, da güzəşt vəd eləmişik, almırsınız, biz də yeri çəkilirik. Yəni, bu baxımdan bu çevik dəyişməlidir. Bizim təbliğat, bizim diplomatiya, bizim ordumuz nə qədər güclənirsə, biz o qədər mövqeyimizi belə deyək, sərtləşməliyik ya da daha da prinsipial eləmək. Və Ter Petrasyanın məşhur bir məqaləni yada salmaq lazımdır. O vaxtı ilə deyib ki, məşhur məqalə vardı, deyib ki, indi Azərbaycanlılar bizə verdiklərini biz qəbul eləmirik, amma vaxt gələcək ki, biz bunları xahiş eləyəcəyik. Və indi bu vaxt gəlib çatıb. Aynen.
Tamamilə doğrudur. Razıyam. Və bayaq dediniz ki, mən Xarici İşlər Nazirinin o gülə-gülə məsələ falan, bu əhalinə doğrudan da psixoloji cəhətdən çox mənfi təsir eləyir. Çünki necə olur, dövlət başçısı, ölkənin başında duran şəxs İlham Əliyev daha ciddi, sərt, yəni hər zaman Ermənistana qarşı təhdidlərini də, xəbərdarlıqlarını da ciddi şəkildə eləyir. Amma nazir gedib... Bilsəm ki, onun o gülməyi, o zarafat bizim xeyrimizə iş deyir. Ola bilər de, diplomatiyada hər şeydən istifadə edirlər. Amma mən aydın şəkildə görürəm ki, biz orada elə bil ki, aşağıda dayanan bir vəziyyətdəyik orada. Yəni o gülüş səhnəsi, o xoş mehribançılıq ermənilərin mövqeyidir. Çünki onlar qalibdirlər də. Göstərmək istəyirlər ki, Azərbaycanın problemimiz yoxdur. Xarici İşlər Naziri də bizdən deyəni deyil. Bizdən zarafat daşır, nə bilim, neyinir. Yəni, İşğal olmuş ərazinin naziri niyə özünü o cür göstərir? Onların sinarisindən uyğun olan hərəkətdir. Yəni, ola bilər ki, kimi üçün isə xırda bir məsələ kimi görsənsin, amma bunun heç biri xırda məsələ deyil. Azərbaycana Talleyrand kimi nazir lazımdır. Talleyrand kimi lazımdır, Sara Xatun kimi lazımdır. Fransanın, Napolyonun işğal elədiyi, özləri günahkar olur. Qramıka kimi lazımdır. Qramıkanın adını, Tov müəllimi yaxşı bilir onun, Qasparin net qoymuşdular da. Yəni onun ustanovkası oydu, onun tapşırığı oydu ki, sənə nə desələr yox deməlisən. Yəni sən düşmənlə üzləsən, iki düşərgənin nümayəndələr Amerika ilə SSR-i qarşı-qarşıya dayanmışdı. İndi biz burada düşmənlə üzlə dayanmışıq. Sən erməni nə desə, nə xoş üz göstərsə, sən üzünü bozartmalısan. Əlbəttə, diplomatik protokolda sözlə qüvvət. Yəni, hər bir jestin, hər bir mimikanın, hər bir xırda bir şeyin belə mənası var. Yoxsa indi sən əgər kamera qarşısında özünü o cür aparırsansa, içəridə o bağlı otaqda ümumiyyətlə yayın keçir, qol boyun oluruz, bəlkə də bir-birinin sağlığında deyirsiniz orada. Yəni, bu da olmaz, yaramaz bu. Bizim kosmopolit, bilirsiniz, diplomatik etiket var, amma o cür, yəni bizim insanlarımız, çünki... Bu vəziyyətdə Azərbaycan onların işğal altındadır. 1 milyon qaçqınımız var. Bizim 4 günə yaxın əsrimiz var əsrlikdə. Torpaqlarımız işğal altındadır və erməni hər gün oradan bizə həyasızcasına meydan oluyor. Bu şəraitdə Azərbaycanın istənilən rəsmi qurumunun rəhbəri bu şəraitə uyğun mövqədə olmalıdır, münasibətdə olmalıdır. O cümlədən birinci növbədə Xarici İşlər Naziri, birinci növbədə Daxili İşlər Naziri, Müdafiə Naziri. Yəni, Müdafiə Nazirinin hərəkətlərindən görürsünüz də, mən görmədim ki, harisi bir xoş mövqə görsün. Əksinə, o Müdafiə Nazirlərinin, MDB-nin Müdafiə Nazirlərinin görüşdə görürsən ki, hamı izləyir hə bunu. Məhbat onu gedirir ki, haradasa bir metr məsafədə dəyən bundan. Əlifbəyə görə bir yanaşı dəyənmalıdırlar. Bir məsafə saxlayır, bir sərf münasibət saxlayır onlarla. Yəni, bunların hamısı şərtdir. Əlbəttə, əlbəttə ki, şərtdir. Bunların hamısı nəzər alınmalıdır. Şərtdir. Ona görə də Azərbaycanın Xarici İşlər Naziri bu günləri hansı səviyyədədir? Nazir nə cürsə, nazirliyimiz də o səviyyədədir. Yəni, ictimaiyyətin o hal-hazırda açıq deyək, o nazirliyə münasibəti çox mənfidir, çox mənfidir. Hakimən, mən çox üzr istəyirəm. Bilirsiniz, korporativ etikaya görə mən bu məsələləri şərh eləməyə istəmirəm. Mənim tənqidlərim təkcə bəzi elementlərə, yəni bizim mövqeyimizə aid hansısa mövzulara aid ola bilər. Amma mən onunla həmkar olduğuna görə, mən deyirəm ki, siz kənardan baxıb, öz rəyi deyə bilərsiniz. Amma korporativ baxımdan mən gərək bu, belə deyək, fikirləri deməyim. Mənim, bilirsiniz, səhiflər barəsində fikirlərim daha geniş ola bilər. Çünki mən incəlikləri sizdən də bilirəm. Amma yenə də deyirəm, mən istəmirəm ki, bu mövzuda mən hansısa fikirləri söyləyim. Amma hər halda heç olmasa bizim bir, yəni o, baxın, dediyiniz bir şəraitdə, o münasibətdə bir ciddilik, bir hiss olunmalıdır. Bu da xalq üçün bir təsəlli olar da. Yəni, bu da sizin verilişinizdə, sizin aidiyyəniz də genişdir. Elə bu verilişlərə baxanlar da ən azından deputat olsun, istər başqası olsun, müxtəlif səviyyələrdə ermənilərlə müxtəlif yerlərdə görüşürlər. Biz Bakı ermənilərin gəlməsinin bizim Ermənistana getməyinin əleyhinə bir təşkilat olaraq. Amma indi müxtəlif müstəvilərdə görüşürlər, beynəlxalq tədbirlər var. İstər Avropa Şarası olsun, BMT olsun, başqa qurumlarda olsun. Görüşəndə bizim deputatlarımız olsun, hansısa nazirimiz olsun, hiss olunmalıdır ki, bu düşmən ölkə ilə görüşürsən sən. Yəni, bu hiss olunmalıdır, bu bir mənalı olmalıdır. Bütün dünyada var. Siz bilirsiniz ki, bugünləri İsraildə böyük bir sayda təbəqə var ki, Alman malını almır və Almaniyaya səfər eləmir. Yəni, bu
başkasını ne kadar keçik görür? 70 il keçik o hadiselerden. O hadiseler yürekin, 2. Dünya Muharibesinin gelişinde onlara karşı o cinayetler törədilirdi. O hadiseye göre o nifreti saklayır, o kini saklayır. Cənubi Koreya ilə Yapı oynayan arasında bugüne kadar da o karşılıklı birbirini kabul eləmək münasibetleri saklayır. Yani bunların hamısı nəzərə alınmadı. Yaponiyanın 4 adası görün neçə il keçibdi. Hər il fevral ayının 7-sində səhvini bilmirəmsə. Onlar şimal torpaqları günün qeyd edirlər, aksiyalar keçirirlər ki, bizim torpaqlarımız hələ Rusiyanın nəzərə. Yani elə məsələlər var. Tutaq ki, Almanya'nın Königsberg şəhəri, Kaliningrad, onunla bağlı. Her gün, ya haftada bir defede, o vaxtları Qatar çıxırdı Berlin'den. O, bu iller ərzində onlar her defa, həmin vaxt elan edirlər ki, texniki səbəblərə göre Berlin Königsberg Qatarı yola çıxmır bu günləri. Her onu yaddaş üçündür. Ona göre de her detallar burada rol oynuyor. Bizim topağın işgal altında. Elbette, elbette. Her hareketimiz ona xidmət eləməlidir. Bizim, eğer qeyri hükümet təşkilatının nümayəndəsi Tiflisdə ermənilərle qol qola dayanırsa olmaz bu. Yaramaz bu. Sən əgər məcbursansə stolun arxasına aparmaq, müzakirə aparmağa, heç olmasa sifətini orada boz göstərməlisən və ermənilər orada ifşa eləməlisən sən. Və yaxud sənin nazirin harbisa görüşürsə, heç nə olmamış kimi sən Türkiyənin naziri ilə görüşürsən və yaxud Ermənistan nazirinə görüşürsən, o görüşün arasında bir fərq qoymursansə, bu bizim haqqımıza çox pis fikir yaradır. Hər yerdə, kənardan hər şey baxılır ki, bunlar nə qədər səviyyəsiz millətdirlər. Bunlara bu zülmə eləyiblər, bunlara heç olmamış kimi zatla da qucaqlaşır Türkiyənin səfirliyindən də və yaxud nazirliyindən də Ermənistanın da. Və burada yenə də bax siz bu məsələni qoymuşdunuz. Mən fikirləşdim onun ətrafında daha geniş danışaraq bu günləri. Xalqın məlumatlandırılması. Burada Tovuk Bəyəndə Xaricdə Nazir işləyib, diplomatiyamızın rəhbəri və o dövr haqqında da xoş təəssüratlar var insanların içərisində. Bəli. Vasilərin içərisindədir. Mən hesab edirəm ki, Qarabağ məsələsi elə bir məsələdir ki, xalqdan heç nə gizlədilməməlidir. Xalq gözləməməlidir, görək ki, bağlı qapılar arxasında nədən danışılır. Bu elə bir məsələdir ki, bu açıq olmalıdır. Başqa məsələlər də ola bilər. Türk, Azərbaycan, İranla münasibətləri, Rusiya ilə münasibətləri, nə bilim, Amerika ilə münasibətləri olsun orada. Heç orada da gizli saxlaya bilmirlər. Bir də görürsən ki, hansısa interneti sındırdılar, çıxartdılar, məlumatları qoydular ortaya. Qarabağ məsələsi, yenə də mənim dediyim məntiq ondan ibarətdir ki, Azərbaycan diplomatiyası xalqa söykənərək aparmalıdır. Mövqe aydındır, Azərbaycan torpaqları işğal altındadır. Hər dəfə sən getdin danışıqlarda söhbət elədin, oradan çıxandan sonra Azərbaycanın prezidenti və yaxud Azərbaycan Xarici Naziri çıxmalıdır mətbuat qarşısına, çıxmalıdır publik şəkildə hansı məsələlər müzakirə olundu, hansı məsələlərin müzakirəsi hansı həddədir, danışmalıdır bunu. Xalq bunu bilməlidir. Xalq münasibətini də bildirməlidir ki, bax, hansı məsələyə mən razıyam, hansı məsələyə razı deyiləm. Bunda oynayır ermənilərin bu təzə küçədən gələn baş naziri ki, nə məsələ olsa sizin icazənizlə qəbul olunacaq. Dəfələrlə onu vurğulayır. Xalqa müraciət edir, öz xalqına müraciət edir ki, narahat olmayın. Hansı məsələni razılaşdırsa, mən çıxacağım sizin qarşınızda, mitinqdə elan edəcəm ki, mənim xalqım belə bir məsələdə razısan yoxsa yox və yaxud referendum keçirəcək. Yəni o xalqla özünü, birliyini bu şəkildə nümayiş etdirməyə çalışır. Özü deməli o işğalçı tərəfdə özünü bu cür göstərir. İşğalçı tərəf özünün cinayətkar hərəkətlərinə xalqını şərik edir. Baxırsınız, məntiqə baxış burada. Biz işğala məruz qalmışıq. İşğaldan xilas olmaq üçün xalqdan uzaqlaşırıq bizim rəhbərliyimiz. Xalqa söykənmək istəmir ki, mən xalqa söykənərək torpağımı işğaldan azad eləməliyəm. Söykənmək nədir? Mən nə addım atıramsa, mənə nə təhrif olunursa, Rusiya mənə nə təhrif edir, Amerika mənə nə təhrif edir Qarabağ məsələsi ilə bağlı, xalq bunu bilməlidir. Xalqa söykənirsən, çünki sənin qarşında xalqla bir yerdə torpağı azad eləmək məsələsi dayanır. Ona görə mən istəmirəm ki, bax burada tam şəffaflıq və açıqlıq olmalıdır məsələdə. Dövlətimizin də xeyrinə, torpağımızın azad olmasına da xidmət edəcəyik. Əlbəttə ki, yəni dövlət başçısı da həmişə qeyd edirdir ki, bizə təziqlər var, bunu açıq şəkildə deyir. Yəqin ki, çox güman ki, Qarabağ məsələsi ilə bağlı təziqlərdir. Daha açıq demək lazımdır. Və o xalq da əlbəttə ki, görəndə ki, təziq var, o prezidentin müdafiə edəcək, çünki torpağını qorumaq üçün bunu məcburdur. Prezident bir işləmə deyir ki, bizə təziqlər var. Dövlət başçısında əsasında ayrı olacaq əlində ki, mənə xalq güzəştə getməyə imkan vermir və mən də heç bir güzəştə gedə bilmərəm. Allah şükür, bizim indi dörd yanımızda Diaspor Azərbaycan icması, Rusiyada da kifayət qədər güclü, 3 milyon adamımız var, Türkiyədə də güclüdür, Gürcistanda da güclüdür, Amerikada da kifayət qədər, Avropada da kifayət qədərdir. Bunu eləməklə prezident həm də o ölkələrdə özünə dəstək qazanacaqdır.
Ta ki Rusya'da 3 milyon Azerbaycan'ı 1 milyonu da alacak ki Rusya niye bu mevkiden çıkış edecek? Yani Azerbaycan faktörü Rusya'da kabaracaktı. Bak bu şekilde olardı. Yani ben bile düşünürüm. Ben bir meseleye de toplanmak istiyorum. Ben görüşümüzün bu verilişin evvelinde bir fikri söyledim ki indi danışıqlar yoxdur. Bilirsiniz, danışıqlar eğer hansısa sənədin üzerindedir, orada hansısa məxfiliyi ola bilər. Və bu normal haldır ki, yəni belə bir prinsip var, belə bir qanun var ki, hər şeyi razılaşdırmasaq, hansısa hissələri razılaşmaq elə bir yarımçıq hesab olunur. Yəni tam şəkildə sənədi razılaşsaq, onda deməli sənəd qəbul oluna bilər. Çünki biz misal üçün güzəş kimi hansısa hissələrdə onların istəklərini bu və ya digər şəkildə qəbul edirik. Onlar bizimki. Yəni bu normal diplomatik proses. Amma indi sənəd yoxdur. İndi tezislər var, ideyalar var və bu ideyalar həll edici əhəmiyyət kəsb edir. Və əgər bu ideyaları ictimaiyyət bilmirsə, deməli ictimaiyyət öz rəhbərliyinə dəstək verə bilməz. Bu problem yaradır. Baxın, görün bu ictimaiyyət faktorunu ermənilər necə və Paşinyan necə istifadə edir. Gündə deyir ki, mən bir 10-15 dənə adam yığır ya da miting yığır və orada mövqeyi bəyan edir və onu tənqid edəndə deyir ki, xalq bunu qəbul edib. Amma biz də, baxın, görün, fərqli olaraq deyirlər ki, yox, bu məhfi saxlamalıdır. Nəyə görə? Ermənilər vaxtı uzatmaq üçün istəyirlər ki, orada baş verən proseslər məxfi qalsın. Gör ki, orada nəsə baş verir. Bəs bizim nazirimiz nəyə görə bu məxfi saxlayır? Çox deyilir ki, onlar bunu qəbul eləmirlər. Və salama, bax, gör ki, xalq sənə necə dəstək verəcəkdir. Düzdür yoxsa yox? Və sabahları hansısa yerdə sən Azərbaycanın mövqeyini göstərəndə deyəcəksən ki, baxın, görün, bu cəmaat bu mövqeydədir. Biz bunu heç yerə qəbul eləyə bilmərik. Biri var, sən öz mövqeyini izah edirsən, ya nəsə göstərirsən. Biri var ki, sən deyirsən ki, bu xalqın mövqeyidir, mən sizə bunu çatdırıram. Bu ayrı bir vəzir. Sənədən istifadə eləmək və onun da başlanğıcı toxmam sizin fikrinizin davamı kimi. İndi parlament seçkilərdir ki, narazı qalan da var, razı qalan da var. Hər pis, yaxşı reallıqdır da, parlament formalaşır. Parlamentdə xalqın, deyək ki, seçdiyi adamlardır da, bu deyək, bu şəkildə deyək. Ya dediğiniz o halkla bağlı münasibet artık parlamenti, yeni parlamente başlama. Akıncı defa 2001. yılda, birinci ve akıncı defa Qarabağ meselesi müzakirə olmuşdu. Bu parlament işine başlayan kim, yani Qarabağ'a teşkilat bundan bağlı müraciət de hazır edilecek parlamente. Parlamentiyle birinci veya ikinci arasında Qarabağ meselesi veteranların, politologların, ictimaiyyat nümayəndələrinin, Qarabağ'a bağlı teşkilatların nümayəndə iştirak edilen geniş şekilde müzakirə olmalı. Dediğiniz o halk açıklaması bak buradan başlamalı. Bu bir. İkincisi Azerbaycan parlamentinde Qarabağ komitesi niye yok diye diyenler. Ben o sualı vereceydim. Dəfələrlə biz bunu buraya işlemişik. Dəfələrlə demişik. Deyirlər ki, hamımız Qarabağ'la məşğul oluruz. Bu ikinci məsələ ki, yani orada komite yaranmalıdır. Komite. Fraksiya yaranmalıdır. Fraksiya yaranmalıdır. Deputat bəli, əlbəttə. İktidar müxalifət yanaşı. Bu açı məsələlərdən biri qorunmalı. İşğal haqqında Azərbaycanın işğal olmuş ərazilərinə bağlı qanun qəbul olunmalıdır. Bəli. BMT-nin 4 dənə qətnaməsi var Təhlükəsizlik Şurasının. Bir dənə də qətnaməsi var Baş Assambleya. Azərbaycanın hələ qanunu yoxdur. İşğal olmuş ərazilərdə. Gürcüstanda var, Ukraynada var. Bəli. Qərar yox, qanun qəbul olunmalıdır. O qanunda da hər şey əksini tapmalıdır ki, o əraziyə gedənlərə hansı cəza tətbiq olunur, orada işləyənlərə hansı cəza tətbiq olunur, nə vaxt azad olunacaq, Ermənistana qarşı hansı təkliflər irəli sürürük. Yəni belə kompleks şəkildə qanunda əksini tapmalıdır. Bu bir, ikincisi də Xocalı soyqırımı günləridir. Hər yerdə bizdən soruşurlar ki, parlamentinizin qanunu qəbul edib Xocalı soyqırımla bağlı. Yox. Yox, qəbul edib. Qədər qərar var. Qərar yox, bəyanat var. Bəyanat var. Öz parlamentimiz qəbul edib eləməyirsə, biz bütün dünyadan əlbəttə gözləyəmək. Xalqa söykənmək, xalqlaşdırmaq. Mütləq, çünki xalq hakimiyyəti mənbəyi. İctimaiyyəti daha da aktiv istifadə eləmək. Çünki müharibə iki dövlət başçısı arasında deyil.
iki ölkə arasındadır, iki xalq arasındadır. Axı bu xalq bizi torpaqlarımızı işğal edib. Düzdür yoxsa yox? Bəs müqavimət kim göstərməlidir? Xalq. Dünyanın hər yerində istənilən ölkədə Azərbaycanla Ermənistan arasında, ermənilərin arasındakı münasibəti də nizamlayacaqdır. Qanun olandan sonra, xalq, o, Azərbaycanda xalq bu prosesdə iştirak edəndən sonra bizim vətəndaşlarımız var, bəzi vətəndaşlığı qəbul edir başqa ölkə, amma soydaşımızdır o da. Rusiyada yaşayır, Avropada yaşayır, Ukraynada yaşayır, başqa yerdə yaşayır. Azərbaycanda xalqın iştirakı görəndən sonra onlar da xalqın bir hissəsi kimi öz mövqeyini tutacaqdır. Amma indi bizə nə qədər şikayət edirlər xaricdə yaşayanlar ki, əşi Azərbaycanlılar gedib ermənilərlə bizə sürürlər, bir yerdə dururlar, bir yerdə iş görürlər. Düz vaxtlar aşırı konflikt olur. Bilirsiniz ki, elə o Nizami İsmail qəzeti ilə bağlı, Azərbaycanla bağlı, Xocalı Sumqayıt ilə bağlı obyektiv bir məqalə çıxmışdı, Lev Əsgərovun məqaləsi çıxmışdı. Ona qarşı ermənilər nə cür hücuma keçdilər? Bəli. Və həmin məqaləni saytda götürdülər, bilirsiniz. Amma mən çox sevindim ki, bizim Moskvadakı diaspora təşkilatlarımız artıq formalaşıblar. Əks zərbə vurdular. Onların da orada yer kramaşdır, hələ bir qəzetləri var orada. Həmin qəzetdə çıxan məqaləyə görə baş prokurora müraciət elədilər. Və bizim dediyimiz daha haqlıdır, həqiqətdir. Nəticəsi də olacaqdır inşallah, reaksiya verəcəklər. Yəni bizdə, yəni dediyim odur ki, Azərbaycanda bu xalqın hərəkətini görəndə, bizdə xaricdə yaşayan bizim soydaşlarımız da görürlər ki, Azərbaycanda xalq fəaldır, xalqın mövqeyi ortadadır, xalqın mövqeyini hesablaşırlar, onlar da öz mövqeyini qoyacaqdır ortaya. Doğrudur. İndi hansısa proseslər gedir, bağlı qatlar arasında, amma xalq belə bir siz tam kənarda, Napoleon deyirdi, xalq istefa veribdir. Xalq deyir, tarixdir. Bizim xalqımızı istefaya göndərdik. İstefaya göndərdik. Və xalq diplomatiyası deyiləndə əslində o sizin dedikləriniz olmalıdır. Xalq diplomatiyası bu olmalıdır. Amma heç o jurnalist gedir, gəlir. Bunun adını qoyublar xalq diplomatiyası. Yox, jurnalist, hakim, yoxsa mühəndislər bir-birinə getməməlidir. O diplomatiyası deyil. Deyil, imitasiyadır bu. Azərbaycanın daxilində xalq hökumətlə, hakimiyyətlə bir yerdə prosesdə iştirak etməlidir. Xalq diplomatiyası budur. Doğrudur, doğrudur. Tamamilə razıyam. Xalq böyük gücdür, xalq hakimiyyətin mənbəyidir və heç bir böyük güc, heç bir beynəlxalq, o bizim bir də düşündüyümüz bir qüvvə Azərbaycan xalqı bu məsələdə yekdil olarsa və öz ölkəsinin prezidenti də arxasında olan zaman təzyiq göstərə bilməz və heç bir güzəşt də əldə edə bilməz. Bax, dediyiniz məsələyə bir dənə də 1988-ci ildən 1993-cü ilə qədər Qarabağ məsələsində xalqla hakimiyyət bir yerdə olmadığına görə biz uğursuzluğa düçar olduq. Bəli, bax, vacib məsələdir. Çox müəllim, biz Qarabağda təşkilat olaraq həmişə deyirik ki, o acı illərdə nəticə çıxartmalıyıq. Meydana çıxmışdı 1988-ci il noyabrında 100 minlərlə insan çıxmışdı. Bəli. O 100 minlərlə insan istifa sözü əvəzinə Qarabağ sözünü deyilmə. Deyə onunla gəlmişdi ha. Qarabağ tələbinin gəlmişdi amma bizim kimi dırnağası liderlər onları yönətdirir ki, yox hakimiyyət məsələsi, falan kəs hakimiyyətdən getmirsə düzəlməyəcək. Yəni, bax, böyük bir çatışmamazlıq nöqsanımız olduğu doğrudur. Onu etiraf eləməliyik, hər birimiz iştirakçı olmuşuq o prosesdə. Ona görə də bu günləri ondan dərd çıxardaraq həm hakimiyyət xalqın rolunu qəbul eləməlidir. Xalq da, yəni xalqın da, xalq deyəndə xalq böyük bir məfhumdur, onun mütləq hissəsi var. Ya partiyada birləşibdir, ya təşkilatlarda birləşibdir, ya müxtəlif jurnalistlər ordusudur və s. və ilaxır. Bu insanların hamısı xalqı təmsil edərək, bir yerdə Qarabağ məsələsi ilə bağlı mövqe ortaya qoymalıdır. Bunu dünya bilməlidir. Bəli, hər kəs bilməlidir. Dövlət başçısı da həmişə əminliklə deyir ki, bir qarış torpağımızı verməyəcək. Demək, o xalqın mövqeyini bilir. O bilir ki, Qarabağ məsələsində xalqın hakimiyyətlə, yəni ki, birliyi mütləq olacaq. Yəni bu məsələdə biz xalqımız çox möhkəmdir, çox fikirləri yəni ki, sabitdir. Ona görə də bu əminliklə bu fikir deyil. Bununla bağlı mən bir fikir buyurun, vaxtımız varsa bir fikirə də toxunmaq istəyirəm. Bilirsiniz, indi o illəri ki, siz yada saldınız, o meydana çıxmaq, orada mitinq aparmaq o vaxt üçün bu belə deyə təsirli bir üslublardır. İndi isə təzə parlament formalaşıb. Və siz dediyimiz kimi, o diskussiyalar hamısı parlament çərçivəsində baş verməlidir, bəli. Çünki orada mitingdə çətindir bir hansısa ideyanı ciddi şəkildə müzakirə eləmək. Amma ictimaiyyət öz qeyri-hökumət təşkilatlarda və s. qurumlarda bunu deməlidir. Və indi təzə bir vaxtın belə deyək, zamanənin bir üslubu var. İnternet, hamımız istifadə edirik. Bəzən deyirlər ki, təbliğat necə qurulmalıdır?
Yəni köhnə üslublarla təbliğat qurmaq düzgün olmaz. İndi hər bir Azərbaycan vətəndaşı öz mövqeyi aktiv eləsə və internetdə bu və ya digər dildə bizim mövqeyi barəsində, Xocalı barəsində, Sumqayıt barəsində və digər hadisələr barəsində hansısa diskusiya eləsəydi, hansısa məlumatları yerləşdirəsəydi, bizim təbliğatımız daha effektiv olardı. Çünki baxın, görün, hamımız Google istifadə edirik. Google-ın qaydası nədir? Siz axtarış nəyisə eləyəndə, o elə bir sayır və görür ki, bu sizin axtarış elədiyiniz məfhuma hansı məlumatlar daha çox istifadə olunur və daha çox mövcuddur. Və biz həmişə şikayət edirik ki, erməni məlumatı ortaya çıxır. Axı, bunları yerləşdirən Ermənistan deyil, dövlət deyil, bunları yerləşdirən ermənilərdir və onların mövqeyi. Və xalq burada təbliğatda iştirak eləməlidir yaxından. Yəni, bu indiki zamanənin tələbidir. Və mən hesab edirəm ki, xalq və ictimaiyyət bu məsələlərə cəlb olunmalıdır və xalq bu məsələlərdə iştirak eləyib mübarizə aparmalıdır. Doğrudur. 2020-ci il könüllülük ilidir. Elə bax, bu məsələdə xüsusilə də könüllülərin fəaliyyətindən istifadə eləmək olar. Vaxtıykən elə Sarkisyan da elan elədi bir dövr ki, hər bir erməni bir məqalə prinsipindən, yəni dünyada yaşayan hər bir erməni öz həqiqətlərini, danaqarası həqiqətləri üçün bir məqalə yazsın və dünya ictimaiyyətinə çatdırsın. Buyurun, Akim müəllim, yekun olaraq fikirləriniz. Məsələyə bağlı çox maraqlı bir məqamdır. İnsanlar meydanlarda toplaşırdılar. Vaxtı indi orta əsrlərdən bu tərəfə gələndə yəni bir-birini saray çevrilişləri, hakimiyyət uğrunda mübarizə, silahlı mübarizə gedirdilər, döyüş. Sonra yavaş-yavaş parlamentə keçdilər ki, yəni mədəni yoluna dəyişmək istəyirsə parlamenti zallarda aparaq. İndi parlament bir formada, yeni formada Toxmərin dedi ortaya çıxıbdı. Bu da ondan ibarət ki, geniş bir meydandır sosial şəbəkələr, sosial media. Və orada da ən vacib məsələ ondan ibarətdir ki, insanlar necə ki, vaxtı ilə biz 1988-ci ilin üzü bu tərəfə o meydanları hakimiyyət uğrunda mübarizəyə çevirdik. İndi də çox təəssüf ki, daha çox bizim sosial mediada hakimiyyət uğrunda mübarizə gedir. Bir-birimizi söyməklə, bir-birimizi danlamaqla. Təəssüf, bəli. Onunla elə bir ki, reyting qazanmağa çalışır. Kim daha çox söyürsə, kim daha radikal danışırsa, ona dəyər verilir. Amma mən hesab edirəm ki, elə həmən o meydanlardan biz, yəni 90-cı illərin təcrübəsini nəzərə alaraq, Qarabağ məsələsinin bütün Azərbaycanın məsələsinə çevrilməsinə nail olmalıyıq orada. Bizim xaricdə oturub fəaliyyət göstərən internet ədalarımız da var, resurslarımız var, medialarımız var. Onların əksəriyyəti, əks tərəfi, siyasi cəhətdə rəqib olan tərəfi söyməklə, təhqir eləməklə məşğuldur. Onunla reyting yığır. Amma onlar siyasi mübarizələrin birincisi mədəni formasına istifadə eləsinlər. İkincisi də onlar ən azından bir 20-30% o vaxtı Qarabağ məsələsinin bütün Azərbaycanlıları birləşdirilməsi prosesinə çevirsin. Bizim birə bir ideyamız var, birə bir fikrimiz var, təbliğ edirik. Mən bir məqalə də yazmışdım ondan bağlı ki, Qarabağın azadlığı dünya Azərbaycanlılarını birləşdirən vahid ideya kimi. Yəni bunu biz Avropada olanda, Rusiyada olanda, hər yerə gedəndə, Türkiyə gedəndə bunu təbliğat aparırıq. Ta ki, xaricə səfərlərə gedəndə də biz bəzən deyirik ki, yerli cəmaata həqiqət çatdırmaq lazımdır. Vallahi bizim həqiqətimiz onlara lazım deyil. Biz xaricdə yaşayan Azərbaycanlılarımızı, soydaşlarımızı birləşdirməliyik ki, Qarabağla bağlı bir yerdə, Qarabağ naminə bir yerdə mübarizə aparır. Yəni, məqsəd ondan ibarət olmalıdır. Onsuz da, onlar da bilirlər, bir-birlər İngiliz və ya Fransız Qarabağ məsələsindən bağlı, onu heç o qədər də maraqlandırmıyor. Amma bizim cəmaatımız bütün dünyada bu ideya ətrafında, Qarabağın azadlığı ideya ətrafında birləşdirə bilsək, bu çox vacib nəticə olacaqdır. Orada da, bax, dediyiniz o sosial şəbəkələrin çox böyük rol var. Tamamilə doğrudur. Və müxtəlif dilləri, xarici dilləri istifadə eləmək lazımdır. Çünki mənə, misal üçün, mən Facebookda rus dilində yazandı, mənə irad tuturlar ki, nəyə görə Azərbaycan dilində yazdınız. Mən deyirəm ki, Azərbaycan dilində çoxları yazır. Amma rus dilində olan oxucularım var, ermənilər oxuyurlar və s. Yəni, bu baxımdan gərək kim hansı dili yaxşı bilir? İngilis dilimi, türk dilimi? Fars dilimi, ərəb dilinidir. İndi, bilmirəm, irad tutarlar mənə ki, ərəb dilində yazmıram. Bir dəfə yazacaq. Çox sağ olun. Sağ olun, sağ olun. Sizə çox təşəkkür edirəm. Bugün çox maraqlı bir fikir mübadiləsi oldu.
Minnətdarıq sizə gəldiyiniz üçün, dəvətimizi qəbul edib gəldiyiniz üçün və bu maraqlı, dəyərli fikirlərinizə görə. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Çok sağ olun.